Giz giz adamlar mənə istəyə atanda ölürəm demə. Özü üçü birdən atır ha, biri də atmır. Nəsillicə gəlirlər üstümə. Ekran tıklayın kızlar. Mişka atın bacımıza. Aileman kaynananla sıçalar kaynananın ağzına. Ben size de bezme düz bu kaynanada. Ana. Ne yazıp? Güzel de dodaklarınız. Ruslan Mellim. Sen benim niye dodağıma bakırsan? Çünkü üzümde o kadar baklası yer var. Dodaklarınız güzeldi. Yaxşı tanımadın. Bilən demə bilən reklamıdır. Hə, konkret reklamıdır. Elə bir kimisə ağzının içindəki mikrobsan. Bu nədir? Bu nədir? Dizaynı qoymuşsan ora. Gəl bura Ləman. Qoş ki güldən oynayaq. Hə, toxtu ya güldən oynayaq. Mən ölmüşəm.